Salam əziz və dəyərli YouTube izləyicilərim. Sizə təqdim etdiyim ev Zabrat qəsəbəsindəndir. Magistral yola məsafəsi 250 metr deyil. Çox yaxın məsafəsindədir. Qiyməti cəmi 68 min manatdır. Bəli, 2 sot torpaq sahəsinin içərisində 9 daş kürsüdə, 4 tərəfi dairəvi qoşa daşdır. Görürsüz maşın girən geniş həyəti var. Həyətinə tamit döşənib. Evin padvalına, çardağına girişi var. Ev dörd tərəfdən dairəvi qoşadaş, üstü kəməridir və görürsüz yandakı evlə də məsafəsi var, bitişik deyil. Yolu da yaxşıdır. Magistral yoldan birbaşa evin üstünə çıxırsan. Dediyim kimi 250 metr məsafədə deyil. Bütün marşrut xəttlərinin üstündədir. Maşdağa, Kürdaxanı, Buzovna, hara desəz gedən marşrut xəttlərinin üstündədir. Və keçək sizə otaqla tanış eləyim. Ev 3 otaqdan ibarətdir. Geniş girəcəyi evdə vaxtilə yaşayış olub. Buna görə də evin mətbəx mebeli, kombisi, radiatorları var. Ümumiyyətlə bütün kommunal sistemləri var. Mətbəxi. Geniş qonaq otağı. Növbəti otaq. Qiymət çox münasibdir. Digər yataq otağı və sonda sanitar qovşağı sanuzelidir. İkisi bir yerdədir. Bütün aksesuarları var. İstipoldur. Şulkasına kimi qoyulub. Belə əzizlərim, videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.